qanadı qırılmış, yarım qalmış Azərbaycanı öz qanları, canları hesabına bütöv Azərbaycana çevirən igidləri sizə tanıtmaqda davam edirik. Belə oğullardan biri də 1993-cü ildə Yardımlı rayonun Zevin kəndində dünyaya göz açmış Eyniyev Tərlan Görşad oğludur. Tərlan baş çavuşu idi. O, Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşur və oktyabrın 6-sında şəhidlik zirvəsini ucalır. Döyüş yoldaşları deyir ki, Tərlan düşmənə göz açmağa aman vermirdi. O, elə doğulduğu Zevin kəndində də torpağa tapşırılıb. Tərlanın qardaşı da hərbiçidir və Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edir. Burası bir həftə məzuniyyətimdən qalıb, inşallah onda İndi onda işim var, avqustun axırı, aprelin axırlarına. İnşallah aprelin axırlarına o bir həftəni gələcəm inşallah. Bir qismət olsun. Məzarın nurlu olsun vətən oğlu. Şəhadətin mübarək. Mənim çox deyiləcək sözlərim varır.